Fevral ayında itkin düşen Comert ve Elnure. Elə eləmə ki, səni də Comert kimi yoxa çıxarım demişsin. Kime olmak için olmuşam, prostitüsü neye? Üç kətiyə görə. Anasının ikinci evliliyini qəbul etməyən qız evdən qaçır. Comert ilə axırıncı dəfə söhbət edən şəxs kim olub? Onun sifətini mən görənmədim. Comert ilə bağlı dəhşətli bir xəbər almışam. Elnurənin Bakıda yanına gəldiyi qız kimdi? Dəqiq o qadındır, dəqiq 100% yox, mən əminliklə deyirəm. Elnurə işe qoşulub, qaçmıyor. Xaçmazdan gələn dəhşətli zəng. Başı bağlıydı, ayağında safaşı var idi, öz içkiliydi. Elnurə itib batmayacaq, yerin deşiyində də olsa. Bugün səni axtarıram da.